ABŞ-ın Helsinki Komissiyası Azərbaycanda seçkilər və fundamental azadlıqlar mövzusunda briefing keçirir. Briefingdə Massachusetts Universitetinin tarixçi professoru Audrey Alstadt, Meydan TV-nin direktoru Emin Milli, Freedom Now təşkilatının icraçı direktoru Maran Turner də çıxış eləyir. Çıxışçılar bildiriblər ki, Azərbaycan hökumətinin fəaliyyəti ciddi narahatlıq doğurur. Ölkə getdikcə demokratiyadan daha da uzaqlaşır. Azərbaycan hökuməti isə adətən belə tənqidləri rədd edirlər. Briefingdə səslənən fikirləri daha ətraflı saytımızdan izləyə bilərsiniz.